Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Xəbər verdiyimiz kimi, fevralın 18-də gecə saatlarında Bakının Nərimanov rayonu ərazisində kütləvi dava baş verib. Dava nəticəsində 1990-cı il təvəllüdlü Şahin Bayramov və 1992-ci il təvəllüdlü Fərid Əlirzayev aldıqları bıçaq xəsarətlərindən ölüblər. Daha az xəbər verir ki, Qafqazinfo davada qətlə yetirilən gənclərin fotolarını əldə edib. Hadisənin baş vermə səbəbinə gəlincə, Şahinlə Fərid restoranların birində bir qrup şəxslə mübahisə edib. Onlar mübahisəyə aydınlıq gətirmək üçün Təbriz küçəsinə gediblər. Daha sonra mübahisə dava ilə nəticələnib və qanla bitib. O da müəyyənləşib ki, qətlə yetirilən Fəridlə Şahin dostu olublar. Qeyd edək ki, faktla bağlı Cinayət Məcəlləsinin 120.2.7 və 221.3-cü maddələri ilə cinayət işi başlanıb.